Gəncədə binaların dam örtüklərinin dəyişdirilməsi bu il tam yekunlaşacaq. Ölkə başçısının sərəncamına əsasən ayrılan vəsait hesabına bu il Gəncədə daha 50 çox mərtəbəli yaşayış binasının dam örtüyü dəyişdiriləcək. Bu binalardan ikisi 9, biri 8, digərləri isə 5 mərtəbəlidir. Artıq şəhərin Şeyx Bahəddin, Üzeyir Hacıbəyov küçələrində olan binaların dam örtüklərinin sökülməsinə başlanılıb. İl ərzində yekunlaşdırılacaq işlər nəticəsində Gəncədə bütün 5, 8 və 9 mərtəbəli yaşayış binalarının dam örtüklərinin yenilənməsi tam başa çatacaq. Ötən il Gəncədə 69-u 3, 4 və 5 mərtəbəli, 79-u isə 9 və 12 mərtəbəli olmaqla 148 binanın dam örtüyü tamamilə dəyişdirilib. Gəncə şəhərində 900-ə yaxın çox mərtəbəli bina vardır və bunlardan demək hal-hazırda 268-inin dam bu örtüyünün təmirə ehtiyacı vardır. Digərləri isə keçən illər ərzində təmir olunmuşdur və bu 50 binanın da təmir başa çatdıqdan sonra Gəncə şəhərində artıq orta hesabla 200-ə yaxın 2-3 mərtəbəli binaların tam örtüklərində təmirə ehtiyacı qalır. 67-dən tikilən binadır. Fasadı heç vaxt dəyişdirilməmişdi. Bina pis gündə idi. Binada yaşayanlar binanı remont eləyirdilər, evlərini remont eləyirdilər. Sonra su damırdı, bütün pis günə qoyurdu. Nə sağ olsun.